Qışda dəbdə olan bir çox şey artıq çimərlik modası deyil. Yayın gündəmdə olan krujeva, çiçək naxışları, zolaqlı parçalar diqqət cəlb edir. Tətil alış-verişinə çıxmazdan əvvəl bu videonu mütləq izləyin. Sadəlik artıq dəbdən düşmüşdür. Ağappaq bir paltar və altına sadə zərif ayaqqabı, yoxsa qara şalvar üstünə ax köynək. Bu göstərişdirmi? Bu mövsüm minimalizm ilə bağlı bildiyiniz hər şeyi unudun. Çünki dövr göstəriş dövrüdür. Krujevalı paltarlarınızı payetli jilet ilə tamamlayacaq, dama-dama parçalı şalvarın üzərinə güllü köynək geyinəcəksiniz. Bu yay hamımız birlikdə göstərişə və abartıya xoş gəldin deyirik. Makyaj yoxmuş kimi makyaj etmə vaxtı da bitdi. Bir tuş vurub çıxma rahatlığına da əlvida. Liner çəkmə məsələsində təhsil alsanız yaxşı edərsiniz. Çünki bu yaz istiyə baxmayaraq intensiv göz makyajı etmək çox dəbdə olacaq. Tenlərinizi də canlı və parlaq tonlardan seçə bilərsiniz. Bu yayın ən maraqlı dizaynlarından çiçəkli dizaynlar öndə gedir. Paltarlardan tutmuş ayaqqabı, saç aksesuarlarına kimi hər şeyin üzərində çiçək var. Bu yay paltarlarımızda, şortiklərimizdə, hətta çimərlik geyimlərimizdə belə krujeva detalları olacaq. Sənin o üzərindəki gecəlikdirmi? Bu dəbi izləyən hər bir xanım bu yay ən sıx eşidəcəyi suallardan biri bu olacaq. Bəzi paltarlar var ki, həqiqətən gecəliyə oxşayır. Artıq uşaq kimi hər barmağa ayrı rəng vurmaq, üzərinə çiçək böcək qoymaq da dəbdən düşdü. Bu yay dırnaqlar tək rəng alicənablığına qovuşacaq.